Azərbaycan-Amerika Birləşmiş Ştatları əlaqələri strateji tərəfdaşlıq səviyyəsində uğurla inkişaf edir və getdikcə daha da möhkəmlənir. Birləşmiş Ştatlar Cənubi Qafqazın güc mərkəzinə çevrilən, sürətli iqtisadi inkişafa nail olan, qlobal və regional əhəmiyyətli layihələri həyata keçirməklə Avropanın yeni enerji təhlükəsizliyi xəritəsini formalaşdıran Azərbaycanla çoxtərəfli əlaqələrin inkişafında maraqlı olduğunu dəfələrlə bəyan edib. 30 ildən artıq bir dövrdə Azərbaycan və Amerika Birləşmiş Ştatları transmilli təhlükələrlə mübarizədən inklüziv iqtisadi inkişafa qədər möhkəm tərəfdaşlıq yaradıb. Azərbaycan təhlükəsiz enerji təchizatına olan tələbatın ödənilməsinə yardım etməkdədir. Bura Cənub Qaz Dəhlizi daxil olmaqla orta dəhlizin inkişafı və enerji çevikliyini gücləndirən enerjinin şaxələndirilməsinin artırılması daxildir. Qlobal iqlim məqsədlərinə nail olmaq üçün Azərbaycanın səyləri, o cümlədən bərpa olunan enerjinin inkişafının artırılmasına və enerji səmərəliliyinin gücləndirilməsinə dair təşəbbüslər məni sevindirir. Birləşmiş Ştatlar Azərbaycanın irəli sürdüyü Cənubi Qafqazda sülh və əməkdaşlıq mühitinin yaradılması və gücləndirilməsi təşəbbüsünü dəstəkləyir və yüksək dəyərləndirir. Ölkələrimiz iki tərəfli ticarət və investisiyaların genişləndirilməsi, terrorizm və transmilli təhdidlərə qarşı mübarizə istiqamətində də birlikdə uğurla çalışır. Biz ilk gündən ölkəmizin müstəqilliyinə, suverenliyinə və ərazi bütövlüyünə Amerika Birləşmiş Ştatlarının dəstəyini yüksək qiymətləndiririk. Ölkələrimiz arasında qarşılıqlı faydalı əməkdaşlıq iki tərəfli və çoxtərəfli müstəvidə uğurla davam edir. Beynəlxalq təhlükəsizliyin təmin olunması və terrorizmə qarşı mübarizədə uzun müddətdən bəri davam edən birgə fəaliyyətimiz məmnunluq doğurur. Ölkələrimizin bir sıra sahələrdə yüksək strateji tərəfdaşlıq səviyyəsinə yüksələn əməkdaşlığı siyasi əlaqələrin genişlənməsinə yaxşı şərait yaradıb. Hazırda Ermənistanın sülh danışıqlarına cəlb edilməsində Ağ Evin atdığı addımlar ölkəmiz tərəfindən məmnunluqla müşahidə edilir. Südabə Cangirli, ATV Xəbər.